Koronavirus pandemiyası təbii ki, bütün dünyada olduğu kimi ölkəmizdən də yan keçmədi. Gündəlik olaraq yoluxmalarının artması ölkə ərazisində ciddi karantin rejiminin tətbiq edilməsi ilə nəticələndi. Düzdür, o da var ki, karantin rejiminin uzanması insanlarda istər-istəməz psixoloji və hətta fiziki yorğunluq yaradır. Amma mövcud vəziyyətdə müşahidələr onu göstərir ki, Azərbaycan cəmiyyəti koronavirusun yayılmasının qarşısını almaq üçün həyata keçirilən məhdudiyyət tədbirlərini anlayışla qarşılayır. Əksər insanlar böyük məsuliyyət, nizam-intizam göstərir. Azərbaycan dövləti bir daha nümayiş elətdirdi ki, istənilən force major hadisəyə dövlət olaraq hazırdır və bunun üzərindən, öhdəsindən gəlməyə layiqincə bacara bilən bir dövlətdir. Təbii ki, bununla yanaşı, burada ən vacib məqamlardan da biri ondan ibarətdir ki, məhz cəmiyyət olaraq Azərbaycanda dövlət başçısının çağırışı biz birlikdə güclüyük devizinə mütləq əksəriyyəti qoşularaq, dəstəkləyərək Azərbaycanda, Azərbaycan dövləti tərəfindən, Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qoyulan qaydalara ciddi riayət etməklə, təbii ki, bugünə kimi Azərbaycan bu baxımdan ən sabit ölkələrdən biridir. Koronavirus pandemiyası barədə ən çox yayılan konspiroloji nəzəriyyələr insanlara çip qoyulması, koronavirusun hansısa gizli qüvvələrin oyunu olması, böyük güclərin bioloji müharibəsi və dünya əhalisinin sayının azaldılması barədə məxfi plandır və s. bu tipli nəzəriyyələr dünyanın hər yerində olduğu kimi Azərbaycan cəmiyyətində də populyardır. Koronavirusun mövcudluğuna inanmayanlar, yəni COVID-19'un bir oyun olduğuna, yaxud insanlara çip qoyulması üçün uydurulduğuna inananlar da az da olsa var. Təbii ki, virusun mövcudluğuna inanmayan vətəndaş nə tibbi maskadan istifadə edəcək, nə sosial məsafə saxlayacaq, nə də tələb olunan digər qaydalara əməl edəcək. İnanmayan bir nəfərin yoluxması isə onlarla insanın yoluxmasıdır. Nəticə itibarilə bu şayələr xəstəliklərlə mübarizəyə mənfi təsir edir. Belə hallar var və belə sosial məsuliyyətini bugünə kimi dərk eləməyən, anlamayan az sayda vətəndaşlarımızın ucbatından uzun müddətdir həkimlərimizin, daxili işlər orqanlarının nümayəndələrinin, ümumilikdə dövlətin və ümumilikdə xalqın mütləq əksəriyyətinin bugünə kimi çəkdiyi əziyyətin üzərindən belə deyək, xətt çəkməyə gətirib çıxarmışdılar. Düzdür, kifayət qədər nüfuz və etibar sahibi olan şəxslərin təhlükənin nə dərəcədə real olduğunu təsdiqləməsi, eləcə də yoluxma sayının sürətlə artması bu konspiroloji nəzəriyyələrə inananların sayını xeyli azaldı. Artıq insanlar cəfəngiyyata deyil, üz-üzə qaldıqları real vəziyyətə inanır. İnsanlar anlayır ki, xəstəliyin yayılmasına qarşı yeganə effektiv mübarizə yolu karantin və məhdudiyyətlər, eləcə də maska, sosial məsafə kimi qaydalara riayət olunmasından keçir. Novruz Akifoğlu, Baku TV.